Şamaxı rayonunda 3 nəfərin xəsarəti ilə nəticələnən yol nəqliyyat hadisəsi qeydə alınıb. Baku TV-nin xəbərinə görə hadisə Bakı-Şamaxı-Yevlax avtomobil yolunun 128-ci kilometrində rayonun Meysəri kəndi yaxınlığında baş verib. İsmayıllı rayon sakini Şöhrət Mikayılovun idarə etdiyi Mercedes markalı mini avtomobili eyni istiqamətdə hərəkətdə olan Bakı şəhər sakini Tofiq İbrahimovun idarə etdiyi Toyota-ya çırpılıb. Qəza zamanı hər iki avtomobilə ciddi ziyan dəyib. Avtomobillərdə olan sərnişinlər Bakı şəhər sakini İbrahimova Nəzrin Qalib qızı, Qəbələ rayon sakini Mənsimova Sevinç xan verdi qızı və bir az yaşlı uşaq Abdulov Rəsul Elxanoğlu müxtəlif bədən xəsarətləri alıblar. Hər üç şəxs Şamaxı rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Cərrahiyyə şöbəsinə yerləşdirilən şəxslərin vəziyyəti kafidir. Faktla bağlı araşdırma aparılır.